Əsgül Əcənin əlisi çeşitli ekran filmlərinin yer aldıqdan sonra 2012-ci ilində Mükəşəm 100 il dissinə Şəhsadə Bəyazı xarakterini canlandırdı. Burcu Altın Dəpirəm ilkcəs 2009-cu ilində Kırık Kafer dissinə qarşımıza çıxmışdır. Burak Kut ilkcəs 1993-cü ilində 300lər filmində qarşımıza çıxmışdır. Helin Məlikəcal İtkəz mühtəşəm 100 il dizisinə çıxış etmişdir. Dəniz Erayvas İtkəz ailəcə şaşkın dizisində rol almışdır. Alara Kartağın 20 onçuq təcrübəsi Toskaparandır. Yusuf Cokan Atalar 2003 yılında Konfüsistdən dizisi ilə İtkəz ekranına çıxmışdır. Yağız Kılıç 2015-ci ildə Aşkın qanunu adlı dizidə rol almışdır. Buan Anastriyaki 210-cu dənəyini 2014 yapımı Abdulla Tevi filmi ilə başladı. Törkhan Aslan 210-cu dənəyini Kanal 7 ekranlarında yayımlanan Əlif isimli dizi ilə cəzəkləşdirmişdir. Dilara Ağın yazıçı 213 dənəyini Toskapantisinə yapmışdır. Turan Junay doktorat dissereti ilə ikicəts qarşımıza çıxmışdır. Hiram Mərtüdze 213 dənəyini Milad adlı disseretinə yapmışdır. Özüm çəkir, ilk gecə 2004-cü ilində Kadın istərsə dizisində rol almışdır. Selina Qəbəş ilk 10 çəkdənəyimin TV1 ekranlarında yayımlanan Toskapalan isimli dizilə olmuşdur. Brock Satıbol 2004-cü ilində Starda yayımlanan 24 saat aldı dizisi ilə dizi oyunculuğuna başlamışdır. Urak Alkaş İşkecs pis edil dizisinin orçu xarakterini canlandırmışdır. İrem Dəniz Markoç İşkecs Əlif dizisi ilə qarşımıza çıxmışdır. Leyla Kırşan kamera qarşısında İşkecs 2014 yılında Hayet bölümünde isimli dizide canlandırdığı Ezim karakteri ilə keçisdi. Dəmir sayığı ikilərək 2018 yapımı olan İçimdəki xəzinə sinemafilmində rol almışdır.